4 versiyası yerleştirilip buradan da yükleyebilirsiniz. Ben buradan yüklemişim. Hazırda kompüterimde quraşdırıldığından yükləmirəm. Siz yükləyirsiniz. Eğer kompüterinizdə program yoksa. Burada 3 bölməsini görürsünüz. Idle, Model Dark və Command Line. Command Line Console ekranı. Burada da siz kodları yazabilirsiniz. Model Dark mesela parametreleri buradan ve Idle. Idle Python programlaştırma dilinin interpretatorudur. Yani biz kodlarımızı bu örtük üzerinde yazıp ekrana çalıştıracağız. Burada siz menüs alanında file menüsünü görürsünüz. Burada new file yazarak biz bura ədədlər, kəmiyyətlərimizi, sətirlərimizi burada yazarak yaddaşa verə bilərik. File'dan save as. Buradaki ilk programı belə bir adla yaddaşa vermək olar. İstənilən bir kodu bura yazaraq istədiyimiz anda çalışdırıb aydınca ekrana çıxara bilərik. İlk dərsimizdə biz sətirlər haqqında öyrənəcəyik. Bunlardan kod yazacağıq. Sətir dedikdə hər hansı simvollar ardıcılığı nəzərdə tutulur. Biz bu simvollar rəqəmlər də ola bildiyindən ədədlərlə qarışmaması üçün proqramlaşdırma dillərində sətirlər apostrof yaxud dırnaq işarələri arasında yazılır. Mən burada artıq nümunələr yazacağım. Məsəl üçün salam. Biz ola bilər ki, bu şəkildə baxın, sətir tipdə yazılan kodlarda heç bir fərq bilinmədi, normal işlədi. Ola bilər ki, siz yazasınız hansısa bir ədədi dırnaq işarəsinə versiniz. Bu ədəd olmağına baxmayaraq Python bunu dırnaq işarəsi içərisində olduğundan sətir tipdə qəbul etdi. Yəni bunu ədəd kimi başa düşmədi. Yox, siz belə yazsaydınız, artıq baxın bunu ədəd kimi ekrana çıxarır və beləcə də hesablamalar aparmaq olar. Sətirlərdən əgər danışırıqsa, biz digər aşağı sözlərdən istifadə edərək başqa əmrləri də burada edə bilərik. Məsəl üçün, birləşdirmə. Burada bizim açar sözümüz olan söz name. Məsəl yazaq ay. Sözlə bunu birləşdirməyə çalışırıq.
baxın, birləşdirdi. Ay və gün sözünü birləşdirdi. Yenidən first name. Aha, biz burada artıq pills istəgər işarəsini vermədiyimizdən xəta göstərdi. Bu halı görməyiniz yaxşıdır. Yəni belə xətalar çıxa bilər. Qarşılaşa bilərsiniz. Diqqətli olmalıyıq. Pills olmaqca. Pills simvoludan sonra bilər ki, siz yazasınız. Biz də gəlin, olmasın, gəlin vurma digər əməllərdən istifadə edək. Vurma simli bu. Məsəl üçün olsun. Gəl, altı. Baxın, artıq birinci sözümüz ay sözünü 6 dəfə artıq yenə 6-ya vurdu. Yeri gəlmişkən, baxın, burada vurma simvolu vurdu. Mən ədədlər haqqımda geniş izah verəndə, mən sizə artıq digər əməl, riyazi əməllərin Python dilində necə təsvir olunduğu cədvəlini də yerləşdirəcəm. Biz bunu bilməliyik, əməl işarələri proqramlaşdırma dilində riyaziyyatda olduğu kimi hər zaman da təkrarlanmır. Yəni, qüvvətə yüksətmə, modu, ədəd əksi bu simvollarda burada ayrıca özünün cədvəlini verəcəm. Necə tanındığı haqqında. Ayrı hansı bir söz yazarkən biz həmin dırnaq və apostrof işarələrinə diqqətlə fikir verməliyik. Burada çox diqqətli olmaq. Məsəl üçün izahla informatika sözünü çalışdıraq. Və indi isə yazacağım sözdə matika dramın esasları. Baxın, informatikanın əsasları sizin, mən informatika sözünü vurgulamaq istəyirəm, aid etmək istəyirəm. Bunu bu şəkildə biz çalışdırsaq, sintaksis qədəsi. Məsələn, baxın, bunu da artıq proqram özü seçirərək xətamın məhz burada olduğunu bilir. Məhz belə xətaların qarşısını almaq üçün biz nələrdə diqqət etməliyik? Bunu göstərəcəm. Biz burada digər simvollardan, başqa bir simvoldan istifadə edərək bu xətanı aradan qaldıra bilərik. Burada ki, belə bir simvol yerləşdirsək, ya bu olmasa digər, baxın, bu simvol. Əyri xətə, slash simvolunun yazılışı bu xətanı aradan qaldırmaqda, bu xətanın bizə çıxmamağının qarşısını alır. Sətirlərin birləşməsi haqqında izah etdim. Eləcə də digər açar sözümüz olan sətirlərdə bu da çox istifadə olunur. Word. Word, biz burada yazılan sözün yerini sayını, eləcə də yazılmış sözün sətrinin uzunluğunu bilmək üçün bu açar sözündən istifadə edirik. Məsəl üçün, Word sözümüz olsun. Python. Sıfır aldım.
simvolun yerinde bir harfi dayan. Çünkü niye sakladın? Diğer İster ki yazak olsun. Dördüncü simvol. Aha. Bakın buradaki dördüncü demeli sıfır, bir, iki, üç, dört.